Kənd Təsərrüfatı Naziri bugün Sabirabadda olub. Öncə Nazir İnam Kərimov Sabirabad Dövlət Aqrar İnkişaf Mərkəzindən inzibati binasında yaradılan şəraitlə tanış olub. Həmçinin mərkəzə cəlb olunan könüllülərlə görüş keçirilib. Dövlət Aqrar İnkişaf Mərkəzinin fəaliyyəti barədə ətraflı məlumat verilib. Nazir görüşdə dövlətimizin başçısının kənd təsərrüfatının inkişafı ilə bağlı imzaladığı sərəncamların kənd təsərrüfatı istehsalçılarının rifah halının yaxşılaşdırılmasına və ölkəmizdə bu sahənin inkişafına təkan verəcəyini vurğulayıb. Bütün kənd təsərrüfatı sahəsində bütün xidmətlərin vahid mərkəzdən operativ və şəffaf göstərilməsidir. Biz bugünləri həmçinin Sabirabadda daimin iş prinsipi ilə tanış olduq. Nazir İnam Kərimov səyyar xidmət qrupunun işi ilə maraqlanıb, mexanizatorların müraciətlərini dinləyib, lazımi tövsiyələrini verib. Sabirabad Dövlət Aqrar İnkişaf Mərkəzinin binasında Baş Dövlət Texniki Nəzarət Xidmətinin səyyar xidmət qrupu ətraf rayonlardan dəvət olunan mexanizatorlar üçün lazımi xidmət göstərib. Etibarlılıq müddəti bitən traktor və digər mexaniki nəqliyyat vasitələrini idarə etmək üçün müraciət edən bir qrup mexanizatorun sürücülük vəsiqələri yenisi ilə əvəz edilib. Daha sonra qəbula gələn vətəndaşlar nazir tərəfindən dinlənilib. Müraciətlər əsasən fermerlərə güzəştli şərtlərlə kreditlərin verilməsi, kənd təsərrüfatı texnikası və təsərrüfat suyu ilə təminat, ixtisası uyğun işlə təmin edilmə və digər məsələlərlə bağlı olub. Nazir İnam Kərimov hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib, qaldırılan məsələlərin hər tərəfli öyrənilməsi və qanunvericiliyin tələblərinə uyğun qısa müddətdə həll edilməsi üçün müvafiq tapşırıqlar verib. Vətəndaşların müraciətlərinin bir qismi yerindəcə həllini tapıb, qaldırılan bəzi məsələlər isə araşdırılması üçün nəzarətə götürülüb. Nazirliyin fəaliyyət dairəsinə aid olmayan müraciətlər müvafiq qurumlara çatdırılmaq üçün qeydiyyata alınıb. Gülbahar Ülkər, Aydın Yavərzadə, Dünya TV.